sədamıza bugün qoşulanlar da əhvalınızı şən etməyə gəlib. Uzun illərdir meyxana aləmində sözünü deyən Namiq Məna. Sar ol sənətkar, həmişə qur yarad, bizim nanə xanıma xeyli var qanad. Musiqiçilər arasında özünə məxsus zarafatları ilə seçilən İrşad Qarayev. Səslədim, səslədim mən bu sevgini ya. Gah nə yaxşı sevmişəm, gah da məni axtarma deyən Zahidə Günəş. Və el şənliklərində maraqlı ifasını artıq daha geniş kütləyə çatdırmaq istəyən Gülənə Qarabağlı qonaq gəlib bizə. Hər kəslə öz dilində danışmağı bacaran Nanə Ağmalıyeva bugünkü qonaqları da sual ateşinə tutacaq. Ekran karşısında bizi izleyenler ve günün sədasını gözleyenler, günümüz uğurlu olsun. Ve gelen qonaqları təqdim etmək istəyirəm. Namiq Məna, qiraətçi, meyxana aləmində sözünü söyləmiş dəyərlərimizdən. Zahidə Günəş, Zahidə xanım, bəlkə uzun müddətdir ki, gəlmirdi. Salam. Salam, yeni imicdə, uzun saçlarla. Bu haqda danışacağım birazdan. İllərin, belə deyək də, sənəkçisi Eşad Qarayev. Eşad mənim, xoş gəldiniz. Çox sağ olun. Və ilk dəfə verilişimizə Gülayna Qarabağlı gəlib. Gülayna xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Bir salamlayaq tamaşaçılar, Namiq müəllim. Çox sağ olun, Nanə xanım. Mən də salamlayıram sizin verilişin çox sayılı tamaşaçıların, geniş auditoriyasının. Uğurlar, nailiyyətlər arzulayıram sizin verilişə. Hər zamanki kimi bugünkü verilişdə də bir yeniliklər gözləyirik sizdən. Aha. Çünki siz hər sənət adamının qəlbini fəth eləməyi bacarırsınız. Düşünürük ki, bugünkü verilişdə tamaşaçılar üçün çox maraqlı olacaq. Məndən gözləyirsiniz yeniliyi. Bəli, təbii ki. Mən də sizdən gözləyirəm, qarşılıqlı deyir. İnşallah. Zahidə xanım, sizin üçün yeniliklə gəlir. Uzun saçlar var. Necəsiz? Sağ ol, əzizim. Sizi gördüm, yaxşı. Aura gözəl, gözəllik, qəlb gözəl, yaxşı hər şey. Dəvətiniz üçün təşəkkür edirəm. Kim vəziyib sizə? Qəşən vəziyib. Kim vəziyibsə, qəşən vəziyib. Yox, bilmirəm indi kimdir. Eşad mən bilərim. Kəndi. Eşad mənim. Bəli. Düzmü söylədim, yaraşıbmı? Çox yaraşır. Sizi düşündüm. Yox, bilirsiniz, necə ki, gözüylə baxmaq başqadır. Qadın gözüylə baxmaq tamamilə başqadır. Ola bilər ki, xanımlar çox bəzənərlər. Elə bilərlər ki, belə deyək də, xoşdur, gözəl görünür filan. Amma bir kişinin də zövqdən zövqə də fərq var. Sizi düşünüb belə gəlmişəm, valla. Təşəkkür edirəm, mən düşünübsünüz. Bəli. Eşad müəllim. Siz necəsiniz? Səhətiniz necədir? Biz sizi dəvət elədik. Xəstə idiniz. Bu sonuncu o qriplər ki var, onlardan idi. Necə başlayır? Onun əlamətləri necədir? Əlaməti odur ki, özü yaxşı eləmirsən də, düz gedə bilmirsən. Ümumiyyətlə, qızdırma çox olur. 39-40 olur qızdırma. Hamı onu deyir, ha. Sümüklər ağrıyır. Elə ki, koronanın nəsə bir qardaş oğludur, nəsə əmsə oğludur. Qonlarındandır yəqin. Hə, doğru. Amma uzun müddətlidir də. Eşad müəllim, siz korona keçirmisiniz? Bəli. Hə, bənzirdim ona. Korona yaxşıdır bundan. Nə danışırsınız? Valla, bu korona nə idi? Çünki hamı... Bəndə bir gün qızdırma oldu koronada. Ondan sonra keçdi, getdi. Sanki elə bir ki, qripin də oşu get-gedə təkmiləşmiş forması başımıza gəlir. Bəli, sivilizasiya gedir də, qripdə də. Bildiniz necə? Bəli. Sanki bədən artıq müqaviməti gücləndi də, nə qədər o xəstəliklər oldu. Və immunitetimiz gücləndikcə, antitellər də, belə deyək də, daha fəal, daha aktiv. Və bəlkə də o cüzi olan mikrobları o qədər də hiss eləmirik və tez dəf olur orqanizm tərəfindən. Görün, bu nə qədər güclüdür ki? Çox, çox güclü bir şeydir. Keçmiş olsun. Allah sizə can sağlığı versin. Uzun ömür üçün. Amma keçirdi, bey, yaqın. Sən olmuş. Qripə mi deyirsiniz? Olmuyorsan, hə? Qrip deyirsiniz? Qripə oxşuyur, amma qrip deyir. Bırın axmır. Çoxları keçirdi. Bırın axmır. Bırında heç nə yoxdur, amma ki, ağrı. Baş ağrısı, sümüy ağrısı, bir də ki, qızdırma. Əlamətlər, eyni əlamətlər. Özünüzü qoruyun, çünki vaxtı danışacaq. Mən istədim ki, bu mövzuya toxunum. Nədən? Son zamanlar, yəni əhatəmizdə olan insanlar bu xəstəlikdən əziyyət çəkirlər. Adına indi həkimlər gələr, mütəxəssislər söyləyər. Körpələrə işin olmasın, körpələrə çox əziyyət çəkirlər. Körpələr lap pis keçirdilər, körpələrdə. Bəli, təbii ki, qızdırmanı bir valideyn, yəni o dövr müddət uzandıqca həyəcan da artır. Danışacaq bu haqda. İnşallah. İstərdim ki, siz də öz tamaşaçılarınızı salamlayasınız. Bizim səs rejissoru Vüsal Səhərdən sizi tərifləyir. Gülayın xanım deyir ki, Gülayın xanım çox gözəl
Təşəkkür edirəm. Öncə sizə təşəkkür edirəm. Həm gözəl xanımsınız, həm gözəl aparıcısınız. Təşəkkür edirəm. Təbii ki, hər birinizə təşəkkür edirəm. Bütün kollektivə dəvətiniz üçün də minnətdaram. Dəyərli sənətkarlarımızı salamlayıram. Xoş oldu mənim üçün də. Musiqiçilərimizi salamlayıram. Və Rasim müəllim gözəl sənətkardır. Rasim müəllimi salamlayıram. Mütamaşaçılarımızı salamlayıram. Mənim üçün də xoş oldu. Yəqin ki, İnşallah ilk olsam da efirdə mən elə gəlir ki, yaxşı olar. Davamlı olacaq. İnşallah mən elə gəlir ki, oxuduğum mahnılarda yəni hər kəsin ürəyincə olar. Aha. Siz bizim evimizin qonağısınız. Evimizin qonağı da ən yaşlı, belə deyə biraz yaşlı deməyim. Bəli, böyük. Elşad müəllim icazə verərsə, Gülayın xanım ilk dəfədir gəlir verişimizə. Başlayaq mı Gülayın xanımla? Mütləq, biz baxıb qiymət verməliyik. Gəlin, Gülayın xanım, gəlin. Mən də üzr istəyirəm. Hər birinizdən. Başlayaq bir görək. Mən də hər birinizdən üzr istəyirəm. Sırf sizin üçün yazılıb. Bilirəm ki, Ruslandan da nəsə oxumusunuz. Ruslan Səfəroğlu. Ruslan da bu. Hər ikisi də Ruslan Səfəroğlu. Ona görə mən sizə baxdım. Ruslan salamlayıram. Təşəkkür edirəm, mən də salamlayıram. Çox sevdiyiniz dostlarımızdan da gözəl nəmələr yazıb. Təşəkkür edirəm Ruslan müəllimə. Çox gözəl də mahnıdır, mən çox bəyənmişəm. O da sevə-sevə mənim üçün həm musiqini, həm aranjmanı sevə-sevə edibdir sözləri də.
Elçin Qəmbərova aiddir. Mən bəyənmişəm, bilmirəm tamaşaçılarımız bəyənəcək yoxsa yox. Sizin həm də istədim ki, ilk sizin efirdə mən bunu efir edeyim. İlk dəfə idi mi? Bəli, bəli. Çox mən yəni məsləhət elədim, yəni özüm də düşündüm. Amma mənim üçün həm sizi çox istədiyim üçün həqiqətən. Çox təşəkkür edirəm. Görün, mən həmişə deyirəm ki, ətrafımızda o qədər insanlar var ki, hər dən elə bilirik ki, hər dən. Hə, Elşad müəllim daha təcrübəlidir bu mövzularda. Mən tembirin... Yox, tembir deyil. Çox səmiyyədədir. Səsindən oxşadıram kiməsə, kiməsə. Deyil ki, səni çox... Mən doğrudan çox istədiyim üçün istədim. Yox, xanım ki, Nalə, səni çox istədiyimdəndir. Mən biz ilk dəfədir görüşürük. Həyatda ilk dəfədir görürəm, amma indi ilk dəfədir görürəm. Deyirəm ki, o qədər xəbərimiz olmayan insanlar var ki, bizi çox istəyirlər. Əlbəttə elədir. Çox sağ olun. Yoxdur da əvəzi yerisində. Nanə xanım, inanın ki, həqiqətən mənə evdən də, yəni ailədən də çox məsləhət görürlər ki, bu efirə çıxarsan, o efirə çıxarsan, yəni mahnıları ilk ifa eləmək üçün. Dedim, yox, dedim Ruslan müəllim, mən bu mahnıları sadəcə ikisini də Nanə xanımın efirində oxuyacam, verilişində oxuyacam, ondan sonra harada oxuyaram, oxuyaram qismət olar. Həqiqətən sizi bir xanım kimi çox istəyirəm. Təşəkkür edirəm, var olasınız. Xüsusi də mən deyib onu açıqlayım ki, mən sizin qeymlərinizə baxıram. Hətta, o nə qədər gözəl sözləşirəm. Hər dəfə də sizin bayaqda gələndə elə bir ki, bir yaz havası gətirdiniz. Həqiqətən çox sevdiyim rənglərdir. Əslində bir şey Yazın o qoxusu nə tərtəndir. Dedim, bura baxı, çəhşənbənin gəlməyinə. Və bugün bilmədim, bəlkə mənim avtomobilimdə ayar bozulub ya nədir? 16 dərəcə göstərirdi, işə qədər 16 göstərdi. Artıq hava getdi. Getdi, çəhşənbə getdi. Mən niyə mikrofonu əlimə aldım? İcazə verərsiniz əgər, istərsiniz reklamdan sonra bunu edərəm. Avazınızda bir şey eşitmək istəyərdik də. Mənim gözüm üstə. Məsələn, qısa bir şey, amma çox qısa. Yəni, bir muğam olarsa, bir nəsə, amma qısa. Olar mı? Olsun. Sizin için mesela için Gülay Hanım, bak bu sizin ipanızda çok güzel alınır. Böyle en böyle şah böyle okuduğunuz nəğmələrdən hansıdır? Her bir... Yox, bilirsiniz ki... Yox, əsab, mən dinləmişəm Gülay Hanımı. Ötən gün, dünən dinlədim. Ömrümdə birinci dəfədir ki, mən yəni... Çox gözəl səsin. Musiqini, yəni canlı oxumadım. Yəni ömrümdə birinci dəfədir ki, mən canlı oxumadım. Ona görə mən sizin canlı ifanızı eşitdiyimiz üçün, indi mikrofonu sizə uzadıram. Qısaca bir şey. Fasiyyə, fasiyyə olsa. Başımdan ne dumanlar
teşekkür ederim. Ben size teşekkür ederim. Çok teşekkür ederim. Özürlü sayın. Çok sağ olun. Çok sağ olun. Yolakam öyle sebepimiz devam edecek. Böyle, böyle. Hürmet tamaşaçılar, tabii ki ben şimdi biz diğer mevzularımız var ama günün esas mevzusu bilirsiniz mi nedir? Hamımız için Azərbaycan incisənətinə böyük bir itki üz verib və Respublikan xalq artisti Ramiz Novruz dünyasını dəyişdi. Allahdan o böyük ürəkli insana yalnız və yalnız rəhmət diləyirik. Geri bəyişdiyi olsun. İnşallah hər zaman mən Ramiz müəllimi yalnız gülər üzlə xatırlayıram. Və çox təəssüf ki, belə yaşda, bu yaşda Ramiz müəllim belə deyək də, həyatdan çox tez keçdi. İstərdim ki, bir qısaca sujetimiz var. Baxaq sujetim. Həyatda heç nə və heç kim əbədi deyil. Hamı köçəcək dünyadan. Amma iz qoyub gedənlər həmişə yaddaşlarda yaşayacaq. O, ömrünü Azərbaycan incisənətinə həsr etmiş fədailərdən idi. Xarakterik obrazlar ustası, xalq artisti, prezident təqaüdçüsü Ramiz Novruzovu itirdik. Dram teatrında həm özü rollar yaratdı, həm də onun yazdığını səhnələşdirdilər. Qayğıkeş ata, yaxşı dost, həyat sevər insan idi Ramiz Novruz. Teatr səhnəsində kinodan daha çox çıxış etsə də, Azərbaycan tamaşaçısının xatirində kinomuzun Əzaslanovu kimi yaşadı. Bundan sonra da belə olacağına əminik. Məkanın cənnət olsun. Getdi, Namik məna sadə bir sual qarşısında qalacaq. Meyxana demək hər oğulun işi deyil. Sənə qafiyə ilə sual verirlər, sən də qafiyə ilə cavab verirsən. İndiyə qədər suallara əsasən əruzda cavab verən Namik məna bizim qafiyəsiz sualımıza necə cavab verəcək? İddialı meyxanaçılar həmişə özünü məhd edir ki, qarşısındakı meyxanaçını sakitləşdirsin. Elə isə sualımıza cavab versin. Meyxançılar ordusunda Namik məna hansı rütbədədir? Qarayev, oğlu Rəvanı səhnəyə qısqanırmı? Bəzi müğənnilərin övladları da müğənni olmaq istəyir. Bu valideynlərinin məsləhətidir, yoxsa övladların öz seçimi? Bir evdən bir müğənni çıxar. O da mənəm iddiası, ona yaxındır, ya uzaq? Oğlunun oxuması onu narahat edirmi? Müğənnilik ona görə qazanç yeri, yoxsa istedad nümayişidir? Günün sədasında bir azdan bu sualın da cavabını biləcəksiniz.
Neşan Bey ne gözünle anladı? Sözleri Süleyman Rüstem'indi. Müzikisi mənim əziz dostum, kardeşim Revan Qarayevindi. Mən də deyəcəydim ki, Revan nə yaxşı əlinizdən almayıb bu mahnını. Revan yazıb mahnını. Revan yazıb. Revan. Revan yazıb ama... Revan... Çok güzeldi. Çok güzel. Aranjman da güzel olunu bak. Elə aranjman da özeliyib. Böyle bir sizin cevabı, böyle ki, belki nəğmələr olardı. Böyle o nəğmələr. Sizə yaraşır ha belə mahnılar. Mən hər şey yaraşır. Onu bilmirəm ama. Bu mahnı yaxşı yaraşdı. Hə, doğrudan gözəldi. Revan deyim, bunu ayrıdan öz oxumaq istəyir, mən də icazə vermirəm. Doğrudan? Niye oxuyursan, gözüm oxuyur. Hə, deyəndə. Bir de ki, biz anons izlədik. Məsələn, indi olur da, ailədə, bu yaxınlarda Ərkan Bayramova buradan salamlayırıq. İlk dəfə oğlu bizim efirdə çıxdı, efirə. Ki, bərabər gəlmişlərdi, Navik mənim gündən ki. Artıq solo kariyerasına başlayır oğlu. Və dedim ki, Ərkan müəllim, niyə də indi illər keçdi, əvvəldən elə oxuyardısa oxuyardı, nədən indi? Dedi ki, nanə, həyatdır. O cavabı unutmayacağım da, Ərkan müəllim, biləsiz. Dedi, həyatdır, bir dənə həyatdan köçərəm, oğlumun ürəyinə gələr ki, atam məşhurdur, istəmədi evdən ikinci adam məşhur olsun. Dedim, ola bilməz, elə bir şey olarmı? Dedi, həyatdır da, bir dənə ürəyinə gələrdi. Yaşasın, mənim elə bir şey ola bilərmi? Yox, mən heç o haqda fikirləşməmişəm, amma fikirləşmək lazımdır. Elə axşam bir yerdə idi, gəlişirəm müəllim idi, manaf idi, bir yerdə idi, saat 4-də ayrılmışıq. Orada belə söhbət getdi, dedi, bəs, mən soruşdum, bəs qalibin deyə qədər niyə qoymurdun ki, oxumağa, sual verdim ona. Ama görsünüz necə yerinə düşürsün? Dedi, elə bu sözü o dedi. Dedi, dedi ki, bilmək olmaz da, ürəyində uşağın xalqalar ki, niyə məni qoymadı oxumağa? Çünki elə oxuyanlar çoxdur da, atası rəhmətə gedəndən sonra başlayır oxumağa. Məhməd Varvarzadənin oğlu, məsəl üçün, Rahim, atasının vaxtında oxuyurdu mu? Salamlayırıq buradan, bir işimizin oxumağı. Rahim, bəli. Oxuyurdu mu Məhməd Bağır müəllimə vaxtında? Çox gözəl də oxuyur. Yox, Məhməd Bağır müəllimə vaxtında oxuyurdu. Yox, yox. Məhməd Bağır müəllimdən sonra oxudu. Hər oğlun işi deyir, sağ vaxtında oğlun. Amma sizə bir şey söyləyəm, Məhməd Varvarzadənin də oxumağı elə oxumaqdır ki, oğlu da gərək o cəsarəti tapsın özündə oxumağa. O da düşdür. Bilirsiniz necə? Biraz o çox istidatlı insanların övladlarında o belə bir... Ürək eləmirlər. ...bir məsələ var, deyir, təbiət sanki deyincə, bütün istidadı elə ki, bir insan alır, təbii övladlarında kiçik-kiçik genetikdir də, o ötürülür. Elədir, bəli. Amma bir ailədən əgər mükəmməl musiqi ifa edən varsa, ona körgə salmamaq üçün biraz ola bilər ki... Deməli, Rahim özü də ağıllı olandı ki, o görüb ki, bunlıq dövrdə, əgər Məhməd Varın əlləm varsa... Amma inşallah bir şey vardı, o genetikadan danışırıq. Yalnız Rahibdədir, o Məhməd Varvarzadənin belə bir şirinliyi varı. Bəli, eyni səsidir, eyni səs tembiridir. Buradan salam birə Rahimi də. Bu yaxında Məhməd Varın əllimin, deyəsən, yubileyi olacaq, inşallah. Orada hamımız iştirak eləyəcək. İnşallah, böyük sənə görəm. Məhməd Bahar böyük məktəbidir. Hələ onun musiqiləri yaşayır. Bugünkü müğənnilərin əksəriyyəti, mən bunu çəkinmədən söyləyirəm ki, Məhməd Bahar bulağından su içib gəlib, bugünkü gündə mükəmməl ifaçı olublar. Və yeganə ifaçılardan, müğənnilərdən, xanələrdən ki, 2 il, 3 il qabaq Elşənliyin onu artıq deyirlər ki, bu vaxt sən toyda olmalısın. Yəni, bu mənim gözümün qabağında olan məsələlərdir ki, elə böyük sənətkar olub. Narıq Bənay, bir anons izlədik. Anonsda təbii ki... Nəşə orada, hə, belə şübhəli məqamlar var. Amma təbii ki, biraz... Nəşə qaynadı orada. Bir də göstərək anonsu. Namik məna sadə bir sual qarşısında qalacaq. Meyxana demək hər oğulun işi deyil. Sənə qafiyə ilə sual verirlər, sən də qafiyə ilə cavab verirsən. İndiyə qədər suallara əsasən əruzda cavab verən Namik məna, bizim qafiyəsiz sualımıza necə cavab verəcək? İddialı meyxanaçılar həmşə özünü məhd edir ki, qarşısındakı meyxanaçını sakitləşdirsin. Elə isə sualımıza cavab versin. Meyxanaçılar ordusunda Namik məna hansı rütbədədir? Bir şey var da, təbii ki, hər kəs öz yerini bilsə, bu çox gözəl bir havalarda. Bəzən olur ki, insan öz haqqında o qədər böyük bir düşüncəyə sahibdir ki, mən dəfələrlə olub ki, o insanın yerinə fikirləşmişəm ki, yəni necə utanmır özünü belə təqdim edir. Yəni olub, dəfələrlə mən belə bir şeylər görmüşəm və
çox normal bir şəkildə özünü elə təqdim edib. Sanki burada təcrübə heç nə yoxdur. Məsələn, biz nə görmüşük? Ziyalılarımız, professorlarımız, akademiklərimiz həmişə o belə deyək də nə qədər böyük dünyavi işlər görərlər. Bizim Azərbaycanımızın o qədər akademiklər, professorları var ki. Amma yəni o siz təqdimat insan özünü elə o qədər, yəni bu qədər istedadı olmayan insan özünü o boyda təqdim eləməz. Sonra da görürsən, baxırsan, deyirsən ki, bəlkə lazımdır bunu etmək. Siz necə fikirləşirsiniz? Məsələn, biz bu sualı nədən ünvanladıq, siz bilirsiniz. İnsan ümumiyyətlə kamillə dövrünə çatdıqca, müdrikləşdikcə özünü həmişə aşağıdan aparmalıdır, sadələşməlidir. Mən həmişə misal çəkirəm ki, belə bir fəlsəfədə belə bir teoriya var ki, dəniz həcmcə böyükdür. Çaylar ondan balacadır. Amma dənizin böyüklüyü ondadır ki, çayları qəbul edir, görürsünüz. Yəni insan belə yenə də təkrarçılıq olmasın, müdrikləşdikcə, kamilləşdikcə düşünməlidir ki, hardan gəlib, hara gedir və o boyda dahi Füzuli, Füzun təxəllüsü ilə şeiriyyatımızda böyük bir nəhəng Füzulimiz. Füzun bilirsiniz ki, çox danışan deməkdir də, yəni çərənçi, çox danışan, yəni boş danışan, belə bir şey. Görünən boyda böyük dahi özünə necə təxəllüs götürüb. Bir məsələ var da, indi sizdə elə olub ki, yanınızda kimsə meyxana söyləyib, onlar meydandır, bəlkə özünü sınamaq istəyir, bəlkə özünü, amma o səninlə yan-yana dayanan və o qafiyəni daşımaq məsələsi vardır. Qafiyə nə var? Qafiyə var ki, elə bəsit sözdən ibarətdir. Bir də var, qafiyə fəlsəfə daşıyır və söylədiyiniz meyxanalar da çox dərin mənaya yəni, sahibdir. Amma olubmu ki, belə sizlə kimsə dəyişmək istəyib, siz də baxmışsınız ki, yəni, axı, yerini bil, bu sənin girən kol deyil. Bəli. Ümumiyyətlə, qanan qanmaza bir pay borcudur. Çox olmaz amma bir pay borcudur. Yəni, olur. Elə insanlardan adam biraz qorxur, çəkinir ki, sənətdən başı çıxmır. Mənəmlik iddiası, yəni biraz belə deyək ki, ölçüsündən böyük danışmaq kimi çıxmasın. Elə adamlar sənətdə təsadüf insanlar olur. Belə bir deyim var da, istedadlı insanlara cığır açın, istedadsız onsuz da özü gedəcək qabağa, pəncərədən qapıdan girəcək içəri. Yəni, və nəyisə də təhlil eləyəndə, Nanə xanım, yəni argumentlər dolğun olanda daha dürüst olur, daha düzgün olur. Mən məsələn, sizin haqqınızda həmişə fikir söyləyəndə böyük çıxmasın. Mən ispat eləmişəm fikrimi, argumentləri gətirmişəm ki, bax, filan-filan səhnə mədəniyyəti, səhnə davranışı, öz sənətinə, peşəsinə sevgi ilə yanaşmağı. Çünki o libasdan tutmuş, belə deyək, səs tembirinə, səs ahənginə, nitq mədəniyyətinə qədər tamaşaçı üçün çox önəmlidir. Hərə sizdə baxır, bir şeyi bəyənir ki, bax, bu gün nə gözəl libasdadır, nə gözəl geyimdədir, nə gözəl duruşdadır və yaxud da nitqi nə gözəldir, nə səlisdir. Yəni, ona görə hərə müxtəlif aspektdən yanaşır və dürüst olanda fikirlər mənim üçün daha aydın, şəffaf və önəmlidir. Sualımıza geri qayıdım. Hansı rütbə, yəni belə o hansı yerdə... Rütbə deyəndə, yəni yarı zarafat, yarı keçsək, Fəxdir Elşad mənim deyir ki, generaldır. Mənim üçün ən ümdə rütbə belə deyək ki, dövlətimiz tərəfindən, möhtərəm cənab prezidentimiz tərəfindən bu sənətdə yeganə insanam ki, hal-hazırda tərəqqi medalı ilə təltif olmuşam və belə deyək ki, prezident mükafatçısıyam və Azərbaycan Yazıçılar Birliyinin Şərqi Zəngəzur bölməsinin rəhbəriyəm. Yəni, bizim janrda o vaxtı Əliyağa Vahid Yazıçılar Birliyinin üzvü olub. Yəni, mənə göstərilən böyük eytimatdır. Mən bu göstərilən eytimatların qarşısında özümü çox kiçik, xırda bir istedad kimi görürəm və çalışıram ki, bunu doğruldum bu eytimadı. Aydındır. Zahidə xanım, demək, birazdan Səmuranı dəvət edəcəm bura. O bir dəfə mənə bir şey də göndərmişdi də, yadınıza gəlir. Mən onu indi gördüm, görüşdük. Uşaqda gəlmişdəsin yalnız. Hə də, və son deyirəm. Bəli, maşallah böyüyüb. Bəli. Zahidə xanımız onu illər efirlərdən getdi, bir müddət sonra... Səmral üçün də getdim. Səmral üçün getdi, Zəhər? Səmral üçün getdim, sonra itkilərim üçün getdim. Bəli. Və 4 ildən sonra 2 mahnı yazdırmışam, bugün oxuyacam. 4 ildən sonra? Nə qədər fasilə oldu? Mən çox fasilə verdim. Məsələdə neçə il? Səmral doğulanda fasilə verdim, özüm böyütdüm. Düz ilşənlərdə gedirdim. Ayaqda qalmaq üçün. Ən çox siz Sumqayıtda Eşad mənimlə... Siz Sumqayıtda qalırsınız? Yox. Yox? Heç orada yaşamamısınız? Yox, mən deyəm. Siz Sumqayıtda, siz də? Sizsiz, hə? Sumqayıtda. Uşaqlıqdan baxsa vətdə.
İndi de orada qalırsınız? Yox, indi başqa ev almışıq. Məndə olan məlumata görə siz də Sumqayıtdan ev almaq istəyirsiniz. Mən? Keçəndə söhbət edəndiniz ki, çox gözəldir. Sadəcə olur, gözəldir ora. Dediniz, çox gözəldir dediniz. Bulvarımızı çox təhlükəlidir. Dünən aferim ki, sanki Sumqayıt ümumiyyətlə gözəl bir şəhərdir. Mən tələbəli illərdən Sumqayıtı çox sevirəm. Və orada xüsusi tələbə avtobusu gəlirdi Tibb Universitetinə. Salamlayıram hamısını. 14 nömrə ilə. Bilmirəm, yox, ayrı avtobus idi Tibb Universitetinə. O qədər savadlı idi oradakı uşaqlar. Nədən? Yəni, bir Sumqayıtdan nə qədər Tibb Universitetinin uşaqları qəbul olmuş ki, bir avtobus dolurdu. Bəli. Və o Sumqayıt avtobusu hər gün gəlirdi, Tibb Universitetinin anatomi kafedrasının bölündə onları gözləyirdi. O yenə də qayıdırdı. Praktikaya gəlirdi. Yox, mən tələbə yoldaşlarım orada yaşayıblar. Və bir gün orada mikrorayon var idi ki, binalar tikilib və dəniz görsəm. Mən dedim ki, mən elə bilirəm ki, yəni bambaşqa bir yerdir, Braziliya o bənziyir. O dəniz kənarının... Gözəlləşir. Eyni laf gözəlləşir. Narif hanım, o dəniz kənarının əvvəlki vəziyyətini görmüşdünüz də. Çox deyil də, yəni İndi 10 ay ərzində, 10 ay ərzində ərsəyə gələn bulvarımız doğrudan da böyük bir möcüzədir. Cənab prezidentimizin Sumqayıt səfərində cənab prezidentimiz özü vurguladı ki, bulvar bir möcüzədir. Həqiqətən də 10 ay içərisində o boyda ərsəyə gəlməyi, yəni Sumqayıt bugünkü gündə həddindən artıq çox gözəlləşir. Mən yenə də deyəcəm, xatirələrimə əsasən mən deyirəm ki, çox-çox savadlı. Orada elə ki, belə bilmirəm, ayırmaq istəmirəm. Gözümlə gördüm, bunu hamı bilir ki, Sumqayıtda nə qədər təhsil alanlar gələndə xüsusi olaraq ki, və səhər-səhər gəlmək, orada balaca marşrutlar olurdu da, dolurdu, sonra gedirdi. Yəni, tələbələrin gediş-gəlişi rahat olsun deyə təmin edirdilər. Mən bir azdan Zayda xanıma bir sujet təqdim edəcək Zayda xanıma. İndi ifansı eşidək. İşdəyik. Təzə deyil. Bu? Hə, ilk dəfədir. Dördündən sonra. İkinci. İkinci bir olacaq. Yaxşı.
Təşəkkür edirəm. Mən sizi də xatırladım, sizin də ifa eləyəcəm. Biz təbii ki bir televiziyamız vardı əvvəl. Dövlət televiziyamız. Orada da verilişlərdə sizi tez-tez görərdim. Və həmişə də göz yaddaşı var və necə Gülarə xanım söylədi ki, belə də görünüş. Mən də sizin saçlarınıza heyran idim. Uzun saçlar vardı həmişə Zahidə xanımın. Qıvrım. Qıvrım və uzun saçlarınız var. Doğuşdan qıvrım. Ona görə mən səhərdən gəlinə o saçdan yapışmışam da. Bizi o çuraltı yaddaşımda bu qalıb ki, siz uzun saçlı olmuşsunuz. Yaraşır sizə uzun saç. Can, qurbanlaram ürəyinizə. Var olun. Həmişə də gözəl olmuşsunuz. Sizi efirdə görəndə gözəl bir xanım kimi deyirdim ki, o vaxtlar da Braziliya seriallar falan çox dəbdə idi. Ən çox bənzədirdilər məni. Ürəyəm bax. Görün, mən baxana deyirdim, ay Allah, kaş bu xanım. Amma yenə də orada da üzünüzdə bir qəmginlik var idi. Deyirdim, görəsən, nədən qəmgindir bu xanımın, tamaşaçı kimi deyir amma. Bəli, hər şeyi düşünən insanam da mən. Bir şey olsun, salıram ürəyimə. Elə o vaxtdan... Pisidir o. Çox pisidir. Amma... Bir qəna yanaşa bilmirəm, heç nəyə yaraq. O zaman o gənc dövrünüzdə ürəyinizi salacaq nə dərdiniz var idi ki? Hər şeyi düşünürdüm, vaxtsız atamı itirmişdim. Bəlkə də, nə biləm, kədər. Yaşamışdım o vaxtlarında. Deyirəm də, bir yana qalmıram heç nəyə, hələ doğulandan beləyəm. Yəni, mən sizə... Bəzən görsən, Səmraldır ki, ana, bəsdir də, bəsdir. Dövlət televiziyasında izlədiyimiz zamanlar sizin təxminə nə qədər yaşınız var idi? Mən tələb idim. Yüz toxuyurdum. Görünəyə. Amma tez-tez görürdüm siz efirlərdə. Bəli, ondan əvvəl də çıxmışdım. Bəli. Qızılaçarda olmuşam. Uşaqlıqdan öyle çıxırdım, tədbirlərə çıxırdım. Amma yüz toxuyanda... Artıq bir az qadağalar oldu, evdə dedilər ki, artıq oxuma filan belə. Amma gördülər ki, fikir eləyirəm, yenə də fikir eləyirəm. Kəş ki, sizin ətrafınızda, bilirsiniz, o bir şans məsələsidir də. Özüm uzaq qaçmışam hamıdan, inanırsınız, Zahidə xanım. O gibi ifadə işitdim, söz işinə baxan var da burada. Yaxşı dost sənin şansındır. Yaxşı dost sənin həm də şansındır, böyük şansındır. Yaxşı dostdan gedir ha, söhbət. O qədər istedadı olan insanlar var ki, evdədir, xəbər yoxdur, heç kim, heç kimdən onu bir yerə təqdim eləmir. Bəs niyə görə deyirəm? Əksinə, kənarda saxlamağa çalışır. Təbii ki, öz işığına güvənə başqasının işığından qorxmaz. Amma kaş ki, sizin ətrafınızda o şansınız sayılan dostlarınız çox olaydı. Bildiniz nə demək istəyirəm? Burada olduğum üçün demirəm. Mən öbürü verilişlərdə, keçən dəfə verilişə çıxdım. Belə bir sual gəldi ki, dəstək kim oldu sənə? Nə vaxtdan da çıxmadın, ara verdin, sonra çıxdın. Orada sizin də adınızı hallandırdım. Çox sağ olun. Yəni, o mən deməliyəm. Heç nə eləməmişəm demək olar ki. Yox, siz mən necə yanı, elə şey olar. 3-4 nəfər oldu ki, səhnədə məni aradı, axtardı, gətirdi. Onu da biri sizsiz. Allah sizi xoşbəxt eləsin. Hər zaman ürəyinizdə nə arzu var, həyata keçsin. Çünki mənə dəyər verən insanı, mən nə düşünməliyəm ki? Bəzən bizə belə bir söz söylürlər də, deyirlər ki, Allah səni pis insanlardan qorusun. Amin. Allah səni pis insanlardan qorusun. Bəzən böyük ürəkli insanlara mən nəyi... İnanırsınız, bu son vaxtlarda pislərə rast gəlirəm. Mən böyük ürəkli insanlara nəyi arzulayıram həmişə? Deyirəm, Allah o böyük ürəkli insanları onların elə özündən qorusun. Çünki o böyük ürəyinizə həmin o pis insanları eytibar edib izin verən sizsiz gəlməklərinə, sizə yaxın durmaqlarına. Allah o böyük ürəkli insanları ilə özlərindən, o böyük ürəklərindən qorusun. Nədən? Həqiqətən bu belədir. Çünki hər kəsin kifayət qədər ağlı var. Bu dəqiqə indi elə zamanədir ki, sürətlə hər şey inkişaf edir. Qarşındakı insan nə qədərdir? Hər kəs bunu çox gözəl bilir. Amma yanındakı insan səni, belə deyək də, belə bir az... Dəyərləndirməyəndə sənin ağlını, zəkanı, bacarığını, o biraz acınacaqlı olur, nəticəsi də acınacaqlı olur. Mən sizə inşallah yalnız və yalnız yaradcılıq uğurları arzulayıram. Çox gözəl balanız var. Sizi çox sevirdim, uşaqlıqdan. Birazdan onu dəvət eləyəcək, bəli. Çox güzərim, qulaqlarda sizə. Yanaqlar da qırmızıdır, istədim soğuşum ki, maşallah. Elədir. Elədir. İndi birazdan, örmək tamaşaçlar, biz ilk konfasiyasına bağlanırıq. Hörmət tamaşaçılar,
tamaşaçılar, mən sponsorumuz haqqında danışmaq istəyirəm. Beləliklə, reproduktiv sağlamlıq mərkəzi və sonsuzluqdan əziyyət çəkən xəstələrin müraciət etdiyi ünvanlardan biridir. Reproduktiv sağlamlıq mərkəzi dünya standartlarına cavab verən bütün tibbi avadanlıqlarla təchiz olunmuş bir klinikadır. Və Öndər Tılınbacı klinikanın rəhbəri 25 ilə yaxındır ki, Azərbaycanda fəaliyyət göstərir. Mən nədən bunu hər dəfə bu illəri söylüyorum? Çünki o qədər xəstələri var ki, o qədər onu çox istəyirlər ki, Azərbaycanımız üçün nə qədər faydalı işlər görür və Öndər bəy artıq belə deyək də dünyadan xəstələr qəbul edir, ölkə xaricindən xəstələr gəlirlər məhz Öndər bəyin müalicəsini almaq üçün. Bu da bizim üçün böyük bir fəxirdir. Əgər hələ də qəbulunda olmamısınızsa həkimin mütləq gedin, sən ana olacaqsan. Bu reproduktiv sağlamlıq mərkəzinin şüarıdır və 051-970-4050 əlaqə nömrəsidir. Müraciət eləyin. İnşallah da sizin də evinizdən körpə səsi gələr. İnşallah. Və Texnomart mağazalar şəbəkəsi və Texnomart mağazalar şəbəkəsi haqqında bu söz söyləyim. Ulduz 3344 nömrəsində eləyin dizayn varsa, hansı məişət avadanlığı sizi maraqlandırırsa, soruşun, zövqünüzü söyləyin. Sizə orada bütün sizin zövqünüzə uyulan çeşidlər təqdim olunacaq və ən münasib qiymətə, şəxsiyyət vəsiqəsini təqdim etməklə, faizsiz kreditlə siz Texnomartdan bütün məişət avadanlıqlarını əldə edə bilərsiniz. Odur ki, müraciət edin. Və geyimə görə mən təşəkkürümü bildirirəm Adilə. Mən yenə də bunu söyləmək istəyirəm. Yeni artıq yaz kolleksiyası Adildə var və müraciət edin. Bugünkü libası da ki, bilirəm, mütləq alınacaq. Çünki səhərdim o qədər yazıblar ki mənə. Təşəkkürlər. Mən musiqiçiləri təşəkkür bildirmək istəyirəm. Rasim Məlim, Rasim Hüseynov, Röya Ansambulda biz də bilirsiniz. O qədər Niyaməti Məlimi çox istəyirik ki, dedi ki, mən bütün uşaqlı xatirələrim evimizdə olan o plastinka və üzərində Röya yazılmışdı. Görün mənim şuur altı yaddaşımda necə yazıldı ki, bu mənə nəsib oldu ki, nə zaman mənim ağlıma gələrdim körpəlikdə, haçansı mənim verişimdə əfsanəvi Röya ansamblinin. Təbii ki, üzvlər dəyişib, gedənlər var, gələnlər var, həyatdan köçənlər var. Amma bugün Rasim müəllim, təbii ki, bizim dəyərli sənətkar, xalq artisti Niyamət Musayev ilə bərabər çalışır. Buna görə sizə təşəkkürümüzü bildiririk Rasim müəllim. O nəfəs, o alət də var və o ürək də sizdə var. Müşahid sintezatorlarında isə Tərlan Orucuqda hər zaman o gülər üzüylə Tərlan müəllim. Qarmonda İlqar Abdullayevdir İlqar müəllim. Nağarada Rauf Orucuqdur və skripkada Əli Səlimovdur. Təşəkkür edirik dostlar. Narik müəllim, sizin mahnınızı eşidəcəyik. Adı nədir? Adı, keçən də bir şeir demişdim, qorxuram gözümü gözündən çəkim. Ona bir musiqi də özüm bəstələmişəm, böyük çıxmasın yəni, hə. Görək necə alınıbdır, siz də bir... Gözər alınar.
Gözəldir. Doğrudan. Lobela. Gözəldir. Gözəldir. Hətta orada bir yer var, Baloğlan müəllimin mahnısının bir hissəsində oxşadı. Bəs niyə o hisslər öldü əzizim? O yerinə oxşadı. Amma yox, qətiyyə mahnının heç əlaqəsi yoxdur onunla. Həm sözlər gözəldir, həm də gedişat. Sözlər özümə məxsusdur, musiqi özümə məxsusdur. Aranjman da Elnur Azadoğlu. Adam bunu özün ifa eləyirdin də elə də. Nə qalırdı ki də? Rəvanla fərqimiz ondan ibarət. Gözəldir. Siz bilirəm ki, gözəl musiqilər. Vaxt var yoxsa? Əlbəttə. Mən bura daxil olandan, yəni ki, mən də boğazdan yuxarı, yəni ki, sizin kimi sözün gözəlliyi xatır nəsə danışan deyiləm. Rasim qardaşımızın ifası mənə o qədər alüdə elədi ki, yerində elə fikirlər gəldi. Və sizə mən sizə ATV televiziyasının rəhbəriyyəti başda olmaqla bütün əməkdaşlarına təşəkkür edirəm ki, biz incəsənət ustalarının, belə deyək ki, ən ağırlı, yaralı yeri, belə deyək, odur ki, diqqət və qayğı xoşlayırıq da. Xalqın alqışları, xalqın istəyi. O söz xiridarlarının sevgisi, məhəbbəti, eyni zamanda publikanın insana qarşı olan rəğbəti daha da adama motivasiya verir, stimul verir. Mən sizə təşəkkür edirəm ki, Ramiz müəllimi işıqlandırıcı ATV televiziyası olaraq o qədər adam baxır sizin bu gördüyünüz işlərə, o qədər fərəh hissi keçirir ki, həqiqətən də bu qayğımız, bu dəstəyimiz, bu diqqətimiz bizə stimul verir. Allah Ramiz müəllimi ruhu şad eləsin, Cavid qardaşımıza baş sağlığı verir və yaxın zamanlarda bizim xalq artistimiz Nasbəri xanımın bacısı Zeynəb xanım da dünyasını dəyişdi. Ona da fürsətdən yararlanaraq baş sağlığı veririk. Zeynəb xanım da çox gözəl xanım idi, çox mərd xanım idi. Mən yaxından tanıyırdım deyəni. Bir re ver mənə qaytaracam gedəndə. Bu yaxşı. O musiqini vermiş, deyəmi? Hə, bu musiqi ilə məni gecələdi, bura daxil olandı. Baxışların salıb məni kəməndə. Nə səndə insaf var, nə səbir məndə. Bilmirəm nədəndir səni görəndə. Lal olur dilimdə, danışa bilmir. Nə üçün sevənlər qovuşa bilmir. Qaranlıq gecələr, zülmət otar tək. Ürəyim köz olur. Yanmış ocaq tək, atasız, anasız, körpə, uşaq tək, kimsəyə qaynayıb qarışa bilmir. Nə üçün sevənlər qovuşa bilmir. Bilsəm ki, ömrümün son günləridir, İstərəm mən səni yanımda görüm. Çıxsa ruhum candan yaşamaq üçün, gərək səni ruh tək canımda görüm. Sənin də qədrini bilərdim bəlkə, özüm öz qədrimi bilsəydim əgər. Bəxtim də gülərdi üzümə yəqin, dünyaya gələndə gülsəydim əgər. Sevgisiz puç imiş hər şey dünyada, dön geri bu eşqi vermədən bağda. Sənli günlərimi saldıq can yada, sənsizli yolunda bişirəm sənin. Görəsən yadına düşürəm sənin. Səninlə bir yerdə getdiyim yollar, İndi sənsiz görüb qınıyır mən. Bəlkə də Allahın qismətidir bu, çəkib imtihanə, sınıyır mən. Nələr eləməzdim, nələr, sizin ən çox xoşunuza gələn şey. Nələr eləməzdim, nələr, bircə sözünlə sənin. Beləmi düşmüşəm gözünlə sənin, deyirdim ölüm də ayırmaz məni. Güldürmə bu eşqə dostu, düşməni. Mən ki gecə gündüz qorudum sən. Getdim, hara getdin izindən sənin. Beləmi düşmüşəm gözündən sənin. Boğulur vücudum gözüm yaşından. Ayrılmaq fikrini çıxart başından. Sanardım öpürəm Kəbə daşından. Hər dəfə öpəndə üzündən sənin. Beləmi düşmüşəm
gözünden senin. Geceler ulduzlar yandı ahından. Tek seni diledim, tek Allah'ından. Ne olar rehmeyle kes günahımdan. Düşüm yalvarım mı dizinden senin? Belə mi düşmüşem gözünden senin? Sensizlik ruhumu canımdan aldı. Mecnun libasında çöllere saldı. Sen gittin, ebedi benimle kaldı. Derdin, derdin vefalıymış özünden sen. Derdin vefalıymış özünden sen. Teşekkür ederim Namık Müellim. Bunu kafe ne tarihdi? Hamısı kameramanlara bakırım. Hamısı kayala da olur. Hamısı sevir Emir'de. Elbette bize sevebilmeyen işlemir. Bizde ancak sevebilmeyi, sevmeyi bacaran. Zahide Hanım'a bakırım öz gözlerimde olur. Elşat Müellim merak var. Gülhane Hanım'a bakırım. Ama bir şey söyleyeyim size. Sizde kafe ne tarihdi? Yok ama ne? Kafe neceydi? Hamısı. O sevenler niye kavuşmur? Ha, ne için sevenler kavuşabilir? Deyim. Niye? Deyim. Yaxşı sevmiyorlar birbirlerini ona göre. Keçin. Yaxşı bir şey. Sevenler kavuşur. Yaxşı. Hakikaten sevenler. O siz kavuşmayımsa. Eşat Müəllim, sizin yanınızda indi böyle danışıram. Evet, ama evet. Bir mesele var. Bəli. Bu sənət aləmində indi bizim de səmiyyətimiz vardı. Xüsusən de mən daha çok Naneldən sonra demək olar ki verilişdən sonra. Onlarla o kadar görüşdük, görüşüb. Kimin məsələ olanda deyir ki, neçənci ildə filan hadisə baş vermişdi. Deyir, Elşad Allah şahididir. Ay Allah, kim danışır? Deyir ki, Elşad Allah şahididir. Ya siz nə qədər hadisələrə şahid olmuşsunuz? Kim kimi sevir? Kim kim ayrılır? Kim kimdən? Küstü. Küstü. Bilirsiniz hamısını? Bilirim ama neyim lazım? Ben bilirim, yok ben demirəm de. Günah onların özündədir de. Ben de onun yerine küsmürəm ki, o özü küsür. Ona göre de... Hamsını yani böyle biri pis çıkmaz. En kriminal hadiselere böyle az kalıp şahit olmuşsunuz. Yok, kriminalda birinci manaftım ben diyorum. Flankes, ben, o işlere karışmıyorum. Yok yok yok. Flankes'e ben ancak sevenlere karışıyorum. Yok yok yok. Bu sebepler hamsı olup da. Flankes'i kıskandı. Onun Eşad Allah şahididir. Yanında o hadise. Yani birisi de... ben demirəm de kıskandı neyledi. Orasını demirəm. Ama bir söz deyir axı. Deyir yalancının şahidi yanında o. Temel o yalancıdır. Ayşat Müəllim, sizin de yanınızda... Bu o demektir ki, həmişə olan yanında olmuşsunuz da. O değerli sənətkarlardan gedir ha, söhbət elə belə. Mən dünən popülyarlaşan müğənnilərdən danışmıram. Hörmətli tamaşaçılar, illərlə sözünü söyləmiş sənətkarlardan gedir söhbət. Buradan öz təşəkkürümü bildirmək istəyirəm və can sağlığı arzulayıram. Bizim Respublikamızın xalq qarşısında avtomobil istirablıyor. Artıq avtomobil müəllim yaxşıdır, vəziyyəti əladır. Bəli. Mənim bu sənətə gəlməyimdə avtomobil müəllim böyük rol olub. Mən deməli bu sənətə atılanda birinci avtomobil müəllim orkestrında olmuşam. Hələ indiyə qədər də o qədər böyük sənətkardım. Mən yenə də onun qarşısında oxuyanda ayaqlarım əsir. Çünki əsas sənətkardım. Zaur müəllim Rızayev, Allah can sağlığı versin. Elə Zaur müəllimin adı görəndə avtomobil müəllim səhhəti artıq yaxşılaşmışdı, müsahibə aldıq. Bir daha sizə Allah təalanın can sağlığı diləyirik və sizi gözləyirik. Avtomobil müəllim bir yaradıcılıq gecəsi hazırlanır, nəzərdə tutmuşuq sizin üçün keçirdik. İnşallah. Eşad müəllim, elə bir şahnaz təsnifini də eşidək. Gəlsin. Niyaməti müəllim də salamlayırıq. Burada təbii ki, çox sənətkarlarımızın hamısı oxuyub bu şahnaz təsnifini, təxminən hamısı oxuyub. Amma stil başqadır da mən. Yəni, amma Niyaməti müəllimin də şahnaz təsnifinə görə zamanında bütün zala gələn o dinləyicilər və xüsusən də olaraq Niyaməti mən bunu özü söyləyib ki, bir xanım həmişədir gələrdi konsertə. Oturardı, deyir, mən başlayanda Şahnaz səsimini oxuyanda ağlayardı. İndi o da... Allah can sağlı versin, Niyaməti müəllim, buradan salamlayıram. Bəli.
Təşəkkür edirik Günay xanım. Çox sağ olun. Müəllimə, Elçin müəllimə təşəkkür edirəm bu mahnı üçün. Hər ikisini sevə-sevə bəyənib, özüm qulaq asıb. Siz bunu ifa elədikcə, Zahidə xanım deyir ki, kimi stilidir? Rəhməti Şəfa. Bəli, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bəli, bəli. Hər birimiz uşaq vaxtdan izləyirdik. Neynək ki, hər kəsin bir alın yazısı var. Allah rəhmət eləsin. Çünki bu son dönəmdə bir belə nəğmələr var. Aslan yaxşı bilir də bu nəğmələri. Və deyim ki, bəsit mahnılardır. Bəsit mahnılar da deyir. Bu mahnılar siz hamınız ən zil notla belə oxuyursunuz da. Şəbnəm Tozlu da belə mahnılar oxuyur. Zemfira İbrahimova da oxuyur və s. və s. Kimi sağdan çəkərəm, çəkmərəm birdən. Və hər dəfə də elə mahnılar olanda yada düşür. Allah rəhmət eləsin. Bəli. Ona görə də bu söhbəti getdi. Mənə sizin müəlliminiz kim olub? Nanə xanım, mən yəni çox sənətkarlarımızdan toylarda olmuşam. Mən el məclislərində olmuşam. Ustadınız olubmu müəlliminiz? Hələ də heç kim inanmır ki, olmayıb. Olmayıb, mən inanıram. Çünki axırıncı dəfə mən belə təəccübləndirən hadisələrdən verə bilirsinizmi nə idi? Eurovizyonda bizim təmsilçimiz nə xanəndəlik dərsləri almayıb, nə vokal dərsləri almayıb. O qədər gözəl, istedadlı bir insan idi ki, və təbii ki, belə şeylər olur. Mən sizi canlı oturduğum üçün bu sualı verdim. Yoxsa ki, indi bu tək fonograma görə bu sualı söyləməzdim. Siz Qarabağlısınız. Bəli. Və hardan? Ağdamlıyam mən. Ağdamlısınız. Bəli, mən Ağdamlıyam. Yaxşı, olmalıdır da, bu səs olmalıdır. Ailənizdə də demək ki, olar ki, çoxunda olar bu səs. Çünki mən neçə dəfə Ağdamlıyam. Evladımın da səsi var, həm də qarmon təhsili var. Yəni, atam özü də əvvəl qarmon ifaçısı olubdur. Demək olar ki, babam da xanəndə olubdur. Nəsillikcə demək olar ki, elə hamımız musiqiçi olmuşuq. Sadəcə bilirsiniz də, bir az qız uşaqlarını əvvəllər qoymurdular ki, sənətçi, nə bilim, oxumaq. Mən yarımçıq qaldı, yəni mənim təhsilim. Əslində, mən bilmirəm, sağdır o müəllim, yoxsa dünyasını dəyişibdir. Bir 3-4 gün bundan öncə də söhbət getdi, dedim ki, əgər sağdırsa, Allah can sağlığı versin. Haradaydı müəllim? Barat müəllim, Xanşınız qadına Ağdam Muğam məktəbində mən oxumuşam, yəni 2 il. 2 ildən sonra elə bir ki, təhsilim yarımçıq qalıbdır. Şükür Allaha ki, hələ ki mən əsas sənətkarlardan qiymət almaqdır, hələ ki mən eşitməmişəm ki, kimsə deyilsin. Hətta bir dəfə nar ağacı, nar çiçəyi oxuyurdum ilşənliklərimdə. Böyük də bir məclisi, yəni orada bütün tanınmışlar oradaydı demək olar ki, həmin xatirə şəkili də məndə hələ də qalır. Mən oxuyam zaman mənim ən sevdiyim müğənnilər, yəni çox sevirəm o qadını ümumiyyətcə, Gülyana xanımı həddini artıq çox sevirəm. Gülyana xanımı kim sevmir ki? Bəlkə də o məni tanımaz, amma sadəcə mən o mahnını oxuyanda o yeni girdi içəri, məclisə daxil oldu. Əyləşəndə dedi ki, halal olsun qız sənə. Yəni, bu sözü dedi, sonra mən onun yanına təhsil almağa getdim. Yəni, yarımçıq qaldı, getmədim. Sadəcə səsimə baxdı. Çox sağ olsun, çox gözəl ürəyi var, böyük ürəyi var. O qadın mənə bəli dedi ki, mən səni təmənnasız bir şəkildə, yəni, səni hazırlayaram. Ürəyin nə zaman istəyir, gəl. Yəni, şükür Allah, hələ ki, düzdür, təhsil önəmlidir. İndi valideynləriniz sizləyir mi? Atanız sizləyir mi? Salamlayıram buradan valideynlərinizi. Çox sağ, atam demək olar ki, hər birini salamlayıram. Mən də sizə də təşəkkür edirəm. Atam 17 ildir məndən toylara gedir. Yəni, mən tək getmirəm, atamdan gedirəm toylara. Atanız ifa eləyir yoxsa? Yox, ifa eləmir. Sadəcə hər kəs yanımda olur. Mən özüm istəyərək yanımda olur. Biri var, bəli, 17 ildir. Mən onu heç kim inanmır, həqiqətən inanmır. Bəzən üzr istəyirəm. Fizuli. Fizuli, mən salamlayıram sizi burada, mən təəccüblənmədim. Qızlar atalarıyla dost olurlar. Bəli, bəli, mən atama dəhşət bağlıyım. Çox gözəl sizin iş birliyinizi buradan alqışlayırıq. Allah sizi var eləsin, Allah sizi qorusun, Allah bütün ataları qorusun yeryüzündə. Və bir qız evladı, həqiqətən də belədir, atası tərəfindən o diqqətlə, məhəbbətlə, sevgi ilə böyüdüyü zaman sanki hər zaman o... Nə bilmək, böyük bir güvəndir, böyük bir dayaqdır. Çox, çünki mən atama çox bağlı insanım. Yəni, desəz bağlı deyirəm, onsuz inanmaram. Çünki, bilirsiniz necə... Bəli, 17 ildir çin-çinisinlə bərabər qızınız gedirsə və gözəl də səsi var. Mən əminəm ki, deyirsiniz, xanımlar anaları ilə verilişdə ürək gəliblər uzun illərdir. Yox, mən atama bağlı insanım, hədsiz. Belə görmüşük də anaları ilə verilişlərə gedən xanəndələr də görmüşəm. Pop janrında oxuyan ifaçılarda olub, amma atası ilə 17 ildir. Bəli, bütün demək olar ki, efirlərə də.
el məclislərinə də, hətta alış-verişim də atamsız keçmir. Aa. Həqiqətən belədir Nanə xanım. İnanın ki, üzr istəyirəm, bir ayaqqabı alım, ona da mən atamla gedirəm. Çünki məni bura düşürdü, bilmirəm. Ya gözdür, ya gedib, onu bilmirəm. Yəni, bilmirəm də. Siz ailəlisiniz də? Mən ailəliyəm, amma yəni ona baxmayaraq, atama bağlı insanam. Bilmirəm, Nanə xanım. Neçə evladınız var? Bir. Allah saxlasın. O dərəcədə evladıma bağlı. Mütləq gələn dəfə atayla gəlin. Hə, atama çox bağlı. Mən dəvət edirəm atanızı efirə. Mütləq gəlsin efirə. İnşallah. Yaxşı mı? İnşallah, çox sağ olun. İnşallah gözləyəcəm. İnşallah. Oldu. Sağ olun. Təşəkkür edirik. Və biz davam edirik. Mən Elmət tamaşaçılar istəyirdim ki, qısaca sponsorumuz haqqında danışım. Reproduksiv sağlamlıq mərkəzi və uzman doktor Öndər Tulumbacı. Sonsuzluqdan əziyyət çəkən uzun illər evlat sahibi olmaq istəyənlər Öndər Tulumbacıya müraciət etsinlər. Azərbaycanda belə böyük bir, gözəl bir mərkəz fəaliyyət göstərir və peşəkar savadlı komanda ilə. Və reproduksiv sağlamlıq mərkəzinin, mən əminəm ki, bir dəfə siz orada o müayinədə olsanız, nə qədər etibarlı əllərdə olduğunuzu görəcəksiniz və o qədər də gözəl bir, həm savadlı bir, başqa bir aləmdir Öndər bəyin, bir də ki, xasiyyəti. Həm də o böyük, gözəl bir insandır. Əgər lazım deyilsə müalicə, tezdirsə, heç o eləməyəcək, deyəcək, zaman verəcək sizə. Bizim ətrafımızda nə qədər insanlar vardı ki, Öndər bəy haqqında bu sözləri söyləyirdi. Odur ki, etibarlı əllərə müraciət etmək istəyirsinizsə səhətinizi, gələcəyinizi. Çünki övlad, bir övlad, bir evin bir çırağıdır, gələcəkdir. 051-970-4050 nömrəsinə müraciət edin. Mən istərdim ki, Zahidə xanım, sizə aid bir sujetimiz var. Onu da izləyək. Can yoldaşım yanıma geldi. Mənə solmaz eşq gülləri çiçəklər verdi. Bir vaxtlar həm müğənni, həm də biznesmen qadın kimi tanınan Zahidə Günəş deyəsən biznesi atıb və yalnız oxumaqla məşğuldu. Hey attım, atıram, ayağım getmir. Elə bil zamanda dayanıb keçmir. Ən azından deyə bilərik ki, xeyli müddət səhnədən uzaq qalan müğənni yavaş-yavaş geri qayıdır. Yenə də gözəl repertuar seçib tamaşası qarşısına çıxmaq istəyir. Tənhalığım göylərdə, ulduzlarım yola açar. Bunun üçün ən vacib can sağlığıdır. Qalan nə varsa düzələcək. İstedadla, ruhla, bacarıqla, duyğuyla. Görək bugün onun sədası necə gələcək? Mən bilməzdim, könlüm səndən küsəcək. Mən küsmüşəm, artıq keçdir, daha məni gözləmə. Səmralı, gəlmək istəmirdim. Səmral gəl. Zahidə xanımın oğludur, bir dəfə də verilişimizə qonaq olub. Səmral, necəsən? Yaxşı. Bir mikrofon verək, mikrofon danışan mikrofonu verin, zəhmət olmasa. Ay, çox sağ olun, şəhmət. Ola bilər də, gələcəkdə. Elm adam olacaq. Elm adam olacaq. Bəli, bəli. Salamlayıq tamaşaçıları. Bütün izləyiciləri salamlayıram. Aha, necəsən? Yaxşıyam, çox sağ ol. Siz necəsiniz? Yaxşı, çox sağ ol. Mən deyirəm ki, reklam fəsini deyirəm, sən olasən də müğənni olacaqsan. Deyir ki, yox, mən müğənni olmayacam. İstəmirsən, bəs kim olmaq istəyir? Nə istəyirsən? Cərrah. Həkim. Həkim, cərrah. Ay, inşallah. İnşallah, nə cərrahı? Genel cərrah. Yə cərrah? Ümumi cərrah. Ümumi cərrah. Bilir deyil necə? Bilir ümumi cərrah. Bilir, oxuyur. Bilir, hə. Maşallah, maşallah. İnşallah sənə uğurlar arzulayıram. Sən tibb universitetinə qəbul olasan, mən də sənə buradan təbrik edim. Böyük bir sevinç yaşadarsan hər birimizə. Görürsünüz? Bəli. Onda ananın səhəti indidən sənə əmanətdir. Hə? Ananın sənə əmanətdir. Deyir ki, Cahidə xanım deyir ki, daha rəfiqəm yoxdur. Rəfiqəm də, dostum da, hamısı Səmraldır. Sən anana nə arzulayırsan? Can sağlığı. Can sağlığı. Başqa nə arzulayırsan? Ən gözəl şeylər. Mənə ki, Səmral, xeyirdua Nanə xanım öz verilişində xeyirdua verdi. Həyəcanlıdır Səmral. Mən sənə çox həyəcanlıdır. İnşallah, axalatda görək. Amma sənə mən bir sənə arzulayıram. Ama her zaman yanında olsun. Bəli. Sən o gözəl günlərinin hamısını görsün. Baba bana ağlayacaq bizdə. Yo, niyə ağlayırlar ki? Bu gözəl duyğulardır. Valideynin ən gözəl... Səsinizdə bir sehir var, Nanə xanım. Səsinizdə... Valla, həqiqət var, Eyşad. Eyşad, Nanə xanımın səsində bir sehir var. Var, əlbəttə. Bir də nə lazımdır? Xalat. Ah, xalat. Xalatı geyin, get. Cərrahlığı ilə. Niyə həkim olmaq istədin? Mikrofon yaxın saxla, hə. Deyə, deyə. Ana bir ara xəstə oldu çox, ona görə.
Belə kinolarda görürəm, ona görə həvəsə gəlmişəm, istəyirəm. Şəfa vermək istəyirsən, insanlar sağalsınlar. Görürsünüz, əziz həkimlər, hamımız mən, ümumiyyətlə, bilirlər, Tibb Universitetinin məzunuyam. Həkimlər çox müqəddəs bir peşədir, onların hamısını salamlayırıq. Pürük və siz o qədər şərəfli bir işi, bütün peşələr lazımlıdır. Yetər ki, peşəni icra edən insan yalnız və yalnız vicdanıyla işləsin və həkimlər fədakarlardır. Həkimlər Allahdan sonra insanın ümidi kimədir? Həkimlərə. Və sənə uğurlar arzulayıram, səni öpürəm. Alqışlarımızla mikrofonu alaq səndən. Allah saxlasın. Allah qorusun. Zəhidə xanım çox əziyyət çəkib, tüm valideynlər kimi təbii ki. Mən çox əziyyət çəkmişəm. Bu da ağlayacaq indi, nə istəyəcəm? Bəli, bilirik ki, ona danışmışıq da ətraflı. Ağlamayın, gəlin, ifansı eşidək. Zahidə həm atı olur, həm bacı olur, həm qardaş olur, boşaq. Bilirik, danışmışım, heç istəmirəm, o əsas məqamları uşağın yanında toxunaq, istəmirəm. Buyurun. Sizi çox sevdiyim üçün, yerim ağlamı sizin üçün gəlin. Buyurun. Can, çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Şoför qamları gedirsiniz? Arada. Arada. Toylar da gedirsiniz də? Əlbəttə. Hədə gəlir oradan da, dan soruşmasın. Əlbəttə. Təşəkkür edirəm. Özünün sponsorumu. Bəli. Aydı məsələn, onu bilirik ki, biz. Ay Allah. Naif Məlim. Bəli. Siz dediniz canlı söyləmək istəyirsiniz. Mən canlı deyim. Gəlin. Mən Allah. Hə, bir şeygah verin, qay Biz elə milləti hünər bizdədir, sənətə sənətkara dəyər bizdədir. Biz elə milləti hünər bizdədir, sənətə sənətkara dəyər bizdədir. Sənətə sənətkara dəyər bizdədir.
aşı kumar gözü de gözeldi. Verilişi gözeldi, özü de gözeldi. Şems-i Kamer, Şems-i Kamer bizdedi. Mahi pare Şems-i Kamer bizdedi. Biz ele milleti hüner bizdedi. Senete senetkâre değer bizdedi. Senete senetkâre değer bizdedi. Ne güsse çeksin ne de görsün ahı. Geleceğin yetişir gözel cerrahı. İnşallah o şad haber bizdedi. İnşallah o şad haber bizdedi. Biz ele milleti hüner bizdedi. Senete senetkâre değer bizdedi. Senete senetkâre değer bizdedi. Salamlaşmışır günün sedasıyla, ruhumuzun en güzel gıdasıyla. Gülane her yere gelir atasıyla, gülane her yere gelir atasıyla. İstedadlı avazı şeker bizdedi, istedadlı avazı şeker bizdedi. Biz ele milleti hüner bizdedi, senete senetkâre değer bizdedi. Senete senetkâre değer bizdedi. İstedad okuyur, mahnılarında var güzel dad okuyur. Revan besteliyir bu erşad okuyur. Aziz doğma bu can ciğer bizdedi. Aziz doğma bu can ciğer bizdedi. Biz ele milleti hüner bizdedi. Senete senetkâre değer bizdedi. Ölkemiz liderli yedir bölgeye, sevgimiz büyüktü bu iki ölkeye. Yardımcın olsun ilahi Türkiye, yardımcın olsun ilahi Türkiye. Herden sevinç, herden keder bizdedi. Herden sevinç, herden keder bizdedi. Biz ele milleti hüner bizdedi. Senete senetkâre değer bizdedi. Şuşa adlı cennete, gelebe çok yaraşır bizim millete. Son koyduk 30 illi hesrete. Bütün dünya gördü zafer bizdedi. Bütün dünya gördü zafer bizdedi. Biz ele milleti hüner bizdedi. Senete senetkâre değer bizdedi. Senete senetkâre değer bizdedi. Çıkarmaz kimse yattan. Beyaz gözel söz açtı Sumqayıttan. Beyaz gözel söz açtı Sumqayıttan. Xəzərin boynunda şəhər bizdədi. Xəzərin boynunda şəhər bizdədi. Biz elə milləti hünər bizdədi. Sənətə sənətkar dəyər bizdədi. Sənətə sənətkar dəyər bizdədi. Mənim canım, mənim gözüm Zəngəzur. Dilimdə ən şirin sözüm Zəngəzur. Dahilər yetirib bizim Zəngəzur. Qaçaq nəbi bizdə Həcər bizdədi. Qaçaq nəbi bizdə Həcər bizdədi. Biz elə milləti hünər bizdədi. Sənətə sənətkar dəyər bizdədi. Sənətə sənətkar dəyər bizdədi.
Arif adama bəs eləyər bir işarə, bu veriliş düşməz ələ dübarə. Azad gəlib tez-tez edir işarə, məqam çatıbdır müxtəsər bizdən. Təşəkkür edirik. Çox sağ olun. Gələn qonaqlara təşəkkür edirik və çox sağ olun. Hörmətli tamaşaçılar, mən isə Ruslan Səfəroğlu'dan axı sən kimsə mahnısını ifa eləmək istəyirəm. İcazənizlə. Gəlsin. Ben neler çektim sevmen için, gözyaşı döktüm gelmen için. Ben neler çektim sevmen için, gözyaşı döktüm gelmen için. Axı sən kimsən, məni tərk edəsən, özgəni sevəsən. Axı sən kimsən, axı sən kimsən, həyatıma girəsən, sonra da gedəsən. Axı sən kimsən, sevmirəm deyəsən, sözündən dönəsən. Axı sən kimsən, məni tərk edəsən, özgəni sevəsən. Axı sən kimsən. Ah sen kimsen, hayatıma gelesen sonra da gidesen. Ah sen kimsen, sevmirem diyesen sözünden dönesen. Ah sen kimsen, beni terk edesen özgeni sevesen. Sen kimsen, sevmirəm deyəsən, sözündən dönəsən. Ah sen kimsen, məni tərk edəsən, özgəni sevəsən. Ah sen kimsen, ah sen kimsen, həyatıma girəsən, sonra da gedəsən. Ah sen kimsen, sevmirəm deyəsən, sözündən dönəsən. Ah sen kimsen, məni tərk edəsən, özgəni sevəsən. Axı sən kimsən? Müzik.